Əsli olan maraq da daim bizi müşayiət etməlidir. Əlaqədar qurumlar bunu unutmur. Qalanı qalır bu istəklə silahlanacaq gənclərə. Bakıda təhsil yarmarkası baş tutub. Tədbirdə Amerika Birləşmiş Ştatlarının müxtəlif ştatlarında yerləşən 30-a yaxın universitet və orada təhsil imkanları barədə qonaqlara ətraflı məlumat verildi. Yarmarkada Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Robert Sekuda da iştirak edib. And I think one of the things that's important for people to look at, Amerika Birləşmiş Ştatlarının bir çox universitetləri Azərbaycanlı gəncləri öz universitetlərində görmək istəyirlər. Eyni zamanda Amerikada təhsil almaq arzusunda olan gənclər üçün Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti müxtəlif təqaüdlər və imkanlar təklif edir. Həmçinin təhsil almaq istəyən gənclərə viza almaq məsələlərində də səfirlik öz köməkliyini etməyə hazırdır. Sərginin təşkil edilməsində iştirak edən səfirlik nümayəndəsi Amerikada təhsil alan gənclərin hansı üstünlüklər əldə etməsindən danışıb. Amerika təhsil sərgisi artıq 5-ci ildir ki, Education USA tərəfindən keçirilir və son ötən il 388 tələbə Amerikada ötən ilin statistikasına görə 388 tələbə Amerikada təhsil alır artıq. Və bu son 10 il üçün 5% artım göstərir. Yarmarkada təhsil almaq istəyən gənclər müxtəlif universitetlərə aid olan buklet və materialları əldə edə biliblər. Onlar Amerika Birləşmiş Ştatlarının ali məktəblərində təhsil almış amerikalı və azərbaycanlı məzunlarla həm söhbət olublar. Əsas etibarilə magistr təhsilə maraqlanırdım və buna görə buradayım və kifayət qədər geniş məlumat əldə elədim. Amerikada hüquq təhsili ilə maraqlanırdıq. Həm təhsil sisteminin özündən, həm də scholarshiplər, yəni onların təqdim edəcəyi təqaüd proqramlarından maraqlanırıq. Yarmarkada Amerika Birləşmiş Ştatlarının bir çox kollec və ali məktəbləri, o cümlədən Princeton, John Hopkins, Chicago, Denver, George Washington və Arkansas universitetləri təmsil olunub.